Türkiye. Qəşəng Türkiyə. Almanya. Almanya qəşəng. İran. Hanga. İran, İran dedi. İtaliya. İtaliya qəşəng. Kanada. Kanada. Desən qazancılar. Hollandiya. Hollandiya, bəli. Bir dəqiqə, bəli. Niderland da qəbul olunur. Senegal. Bəli, Senegal. Bunu da tapın, bunu da tapın. 3 tane bayraq qalıb. Son 3 bayraqdır. Çexiya. Köməkləşin. Kim bilir bu bayrağı? Paraguay. Xeyr. Sizin ölkələri sayın vaxt gedir çünki. İstəyirsən hə, o birisində keçək bunu gələrik. Polonya. Nə? Polşa. İndoneziya, İndoneziya. Bəli, bəli, İndoneziya. Bu. Burada, burada. 2 tane bayraq qalıb, əmi. Xeyr. 2 tane bayraq qalıb. Tayland. Xeyr. Fransa. Bu bir də bu var. Heç birini tanımırsınız bu ikisindən. Sizin əmin fikriniz yoxdur bu iki bayrağa. Xeyr. Bu iki bayrağa aid. Fransa. 2 dənə qalmış deyəmi? Madagaskardır. Bu da Filippin adaları. Təzədən qatıla bilərik. Hayır, 2 dənə qalmışdı. 2 dənə qalmışdı. Heyflər olsun. Heyflər olsun.